Axşamınız xeyir olsun, əziz tamaşaçılar. Ölkədə innovativ iqtisadiyyatın və intellektual biznesin yaradılması məqsədi ilə elm, təhsil, biznes arasındakı əlaqələrin güclənməsi dövrümüzün ən vacib tələbidir. Dövlət tərəfindən informasiya kommunikasiya texnologiyaları sektorunun inkişafı üçün də əlverişli mühitin yaratmaq məqsədi ilə müxtəlif addımlar atılır. Rabitə və Yüksək Texnologiyalar Nazirliyi tabeliyində informasiya texnologiyalarının inkişafı dövlət fondunun yaradılması da məhz buna bariz nümunədir. Qeyd edim ki, bu dəfəki açıq dərsdə biz innovativ ideyaların kommersiyalaşdırılması və innovativ iqtisadiyyatın yeni iştirakçıları olan milli startapçıların fəaliyyətindən, onların gördüyü işlərdən, eyni zamanda qeyd etdiyim fondun fəaliyyətindən danışacağıq. Qonaqlarımız Elçin Ağakişiyev, Neft və Sənaye Universitetinin prorektoru, Mircavid Həsənov, İqtisad Universitetinin İnnovativ Biznes İnqubatorunun direktoru, Orxan Əliyev, İnformasiya Texnologiyalarının İnkişafı Dövlət Fondunun icraçı direktorunun müavini, Ülkər Səttarova, Memarlıq və İnşaat Universitetindəki Biznes İnqubator Mərkəzinin direktoru. Eyni zamanda bizim auditoriyamızda bugün məhz adını çəkdiyim o startapçılar iştirak edirlər. Hər kəs salamlayırıq, xoş gəlmişsiniz. Və qeyd edim ki, verilişimiz canlı olaraq efirə yayımlanır. Əziz tamaşaçılar, mövzumuzla bağlı siz də öz fikirlərinizi bizimlə bölüşmək istəyirsinizsə, 430-85-98 nömrəli telefonu zəng vurmaqla söhbətimizə qoşula bilərsiniz. Elçin müəllim, ilk olaraq sizin fikirlərinizi eşidək. Ümumiyyətlə, innovativ sahibkarlıq dedikdə biz nəyi başa düşməliyik və onun ənənəvi sahibkarlıqdan fərqi nədir? Çox sağ olun, Oxan, çox gözəl sualdır. Əslində, mən buna aydınlıq gətirməkdən başlamaq istəyərdim. Çünki çox vaxt biz innovativ sahibkarlıq deyəndə çoxların ağlına çətin bir avadanlıqlar, proqram təminatı, kompüterlərlə bağlı belə cihazlar və s. gəlir. Amma əslində, innovasiya müştərinin mövcud, gizli və potensial tələbatlarını ödəməkdə yeni üsulların tapmaqdan ibarət olan bir yanaşmadır. Bax, innovasiya bu həm də texnologiya sahəsində ola bilər, həm kənd təsərrüfatı sahəsində ola bilər, həm tikintidə ola bilər, müştəri ilə birbaşa ünsiyyətdə ola bilər və s. Yəni, istənilən bazarda innovasiya yer var və innovasiya əsaslı biznesin inkişafı iqtisadiyyatın gələcəyi deməkdir. Qeyd edək ki, məsələ, bu innovasiya sözünün özü də bizim leksikonumuza yeni daxil olmuş sözlərdən biridir. Ya, bunun da mahiyyətin bir çoxlarımız bəlkə də daha dərindən hiss etmirik, daha yaxşı anlamırıq və burada anlamadığımız sözlərdən biri də məsələ startapçılardır. Startup. Mücavid müəllim, startupçılar kimlərdir? Elə bundan başlayaq. Çox sağ olun dəvətinizə görə. Ümumiyyətlə, bu startup sözü yeni bir, belə deyək, bir il, iki il olar ki, gəlib, belə deyək, leksikonumuza. Amma əslində bu həmişə olub. Bəli. Yəni, startup şirkət, yəni ki, yeni yaranmaqda olan bir şirkət deməkdir. Lakin bu cür şirkətləri dəstəkləyəndən sonra, belə deyək, dəstək mexanizmləri yarandıqdan sonra artıq bu startup bizim dilimizdə aktuallaşıb. Bugün bilirik ki, Azərbaycan dövləti bu cür startupların dəstəyinə, yəni texnoparkların yaradılmasına, biznes inkubatın yaradılmasında, belə deyək ki, maraqlıdır. Buna nümunə olaraq Azərbaycan Respublikası Prezidentinin Azərbaycan Gəncliyi 2011-2015-ci illərdə dövlət proqramında məhz universitetlər nəzdində, ali təhsil məsələləri nəzdində biznes inkubatorların yaradılması qarşıya məqsəd qoyulmuşdu. Bəli. Bunun nəticəsi olaraq bizim universitetdə, İqtisad Universitetində, Azərbaycan Dövlət İqtisad Universitetində 2014-cü ildə innovativ biznes inkubator təsis edildi. Və qeyd eləmək istəyirəm ki, az bir müddətdə, belə deyək, artıq bizim 9 startup layihəmiz var ki, belə deyək, onlar uğurla fəaliyyət göstərirlər. Yəni, bu startup layihələr müxtəlif sahələrdədir. Burada İKT sahəsində startuplarımız var, video çəkilişlər sahəsində startuplarımız var. İlkin olaraq biz bu startupları, belə deyək, universitetin gündəlik həyatına lazım olan ideyaları seçdik. Çünki bunlar tələbələr üçün daha aktualdır, daha maraqlıdır və onların bazar əldə eləməsi daha rahat olur. Çünki, belə deyək, çox belə bahalı bir layihələrə tələbələri cəlb eləmək məncə o qədər də effektiv olmazdı. Yəni, bu yeni bir işdir. Ona görə biz nisbətən sadə layihələrlə başladıq və uğur da qazanıblar. Artıq 9 startup layihəmiz var və uğurla çalışırlar. Yəni, bir hərəkət var.
artıq. Çox yaxşı. Və qeyd edim ki, danışdığımız mövzunun əsasında elm, təhsil və biznes. Orxan müəllim, fond olaraq, yəni bu zəncirin halqaları olduğu halda fond hər halda bu istiqamətdə maliyyə dəstəyi göstərməyə daha ürəklə gedə bilər. Daha böyük maliyyə vəsaitini xərcləyib qarşılığında istəyinə çatdı deyə bilər. Ümumiyyətlə bu mühiti necə dəyərləndirə bilər fond? Çox sağ olun dəvətinizə görə. Qeyd edəniniz məsələ də çox mühümdür. Ona görə icazə verin bir fond haqqında qısa məlumat verim. Rabitə və Yüksək Texnologiyaların Nəzərində İnformasiya Texnologiyaların İnkişafı Dövlət Fondu Cənab Prezident İlham Əliyevin sərəncamı ilə 2012-ci ildə yaradılmışdır. Fond tam fəaliyyətinə 2014-cü ildə başlamışdır. Artıq fond fəaliyyəti 3 mexanizmə bölünüb. Yəni, onda qeyd edim ki, bir qrant mexanizmi maliyyələşməsi, 2 güzəşli kredit, 3 investisiya. Onu qeyd etmək istəyirəm ki, bugünə qədər startapçılara, belə deyək, 461 startapçı müraciət etmiş fonda və 62 qalib elan olmuşdur. Bu da ümumi məbləğ olaraq 860 min manatdan yüksək məbləğdir. Hansı ki, qrant kimi, vəsait kimi bu startapçılara ayrılmışdır. Bu da siz qeyd edəniz elm və biznes arasında bir körpü rolunu daşımaqdan ibarətdir fond. Ümumiyyətlə, elmin və ideyaların kommersiyalaşması, biznesə çevrilməsi, gələcəkdə iqtisadiyyatda payının artılmasında bu qrant vəsaitlərin rolu çox böyükdür ikinci etapda. Çünki bu ideya gələndə artıq onu bir prototip halına və yaxud bir işlək görünəcək bir mexanizm halına gətirmək üçün investor cəlb etmək çox çətindir. Ona görə ilkin olaraq qranta əldə etmək, bu qrant vəsaitdə daha çox investorlara maraqlı olmur deyə dövlət buna qayğı göstərib və belə ideyaları qrant maliyyəsinin nəticəsində investorların qarşısına çıxardım, inkişaf etdirmək məqsədi ilə yaradılmışdır. Bundan əlavə artıq bu qrant alıb bir səviyyəyə çatan bir biznes müraciət edə bilər fonda, güzəşli kredit ala bilər. Güzəşli kreditin də verilmə şərtləri çox sadədir. Müvəkkil banklar vasitəsilə maksimum illik həddi 5% qiymətləndirməklə faiz dərəcəsi illik 10 il müddətinə kimi və güzəş müddəti də verilir. Bu, ümumi müddətin yarısından çox olmamaq şərti ilə ala bilərlər belə güzəşli krediti. Daha sonra, belə deyək, biraz da inkişaf etdirəndən sonra fonda müraciət edib artıq fond investor kimi çıxış edə bilər, hissə, səhm və yaxud digər qiymətli kağızları almaqla qısa müddətli investisiya qoyuluşları yatıra bilər. Yəni, fondun indiyənə qədər kredit investisiya fəaliyyətində o qədər hələ canlanma yoxdur, çünki bu qeyd olunduğu kimi startup 1-2 ildə başlayıb, 62 layihə uğurlu olub və kreditə indiyənə kimi 11 sahibkara biz 5 milyon 20 min manat həcmində kredit ayırmışıq. Yəni, əsas məqsədimiz odur ki, burada Azərbaycan brendi ola biləcək hansısa bir məhsulu biz bazara çıxara bilək. Təbii. Bu həm elmi potensialımızı, intellektual sərvətimizi ortaya qoymaq üçün məhz fondun da əsas istəyi budur. Bax, o universitetlərdə daha çox üzə çıxır da, belə deyək, həmin o intellektual səviyyəni biz orada müəyyənləşdirib, orada axtara bilirik. Ümumiyyətlə, universitetlərdə biz bunu necə axtarıb tapa bilirik o tələbələr arasından? İlk növbədə Orxan müəllim, mən qeyd etmək istəyərdim ki, universitet biznes inkubator üçün ən ideal bir məkandır. Bunun bir neçə faktoru var. İlk amil odur ki, burada təhsil almağa və inkişaf eləməyə gələn insanlar toplaşıb, yəni tələbələrdir. Və müasir dövrdə uşaqlar ali təhsil ocaqlarına məhz yüksək səviyyəli təhsil və inkişaf etmək üçün gəlir. İkinci faktor odur ki, universitetdə universitet həm də elm ocağıdır. Və hamımız gözəl bilirik ki, hər bir innovasiya davamlı olmaq istəyirsə, yəni hər bir layihə uğurlu olmaq istəyirsə, onun arxasında güclü elmi potensial dayanmalıdır. Əlbəttə. Yəni, elm yoxdursa, bu innovasiya bir saat, bir gün olacaq və sonra inkişaf eləyə bilməyəcək. Eyni zamanda üçüncü amil də budur ki, universitetdə tələbələrdən biraz daha çox təcrübəli olan müəllimlər toplaşıb. Hansılar ki, lazımi istiqaməti, məsləhəti verə bilər tələbələrə. Ona görə universitet ideal bir məkandır biznes inkubatorların yaradılması. Və Elçin müəllim, bir də burada müəllim, tələbə və bu məsələyə baxış
Bizim nə qədər müəllimimiz, bizim o istədiyimiz müəllimlər varmı ki, o səviyyədə böyük bir kütlə var ki, həmin o tələbələri bu istiqamətə yönəldə bilsin, bəli, onlarla işləyə bilsin. Bəli. O məsələ var, də çox vacib məsələdir. Amma mən biraz Orxan, mən bu yəni məsələnin tarixinə qayıtmaq istəyirəm. Buyurun. Mən çox maraqlı oldu. Deməli, Rabitə və Yüksək Texnologiya Nazirliyində yaradılmış informasiya kommunikasiya texnologiya dəstəyi fondunun rəhbəri Elçin Zeynalov Təhsil Naziri Mikayıl Cabarovla görüşüb 2014-cü ildə belə bir ideya yarandı ki, o vaxtı Sabah qrupları layihəsi var idi. Orada 7 universitet nəzərində bu qruplar fəaliyyət göstərirdi. Hal-hazırda 11-dir. O qrup, o universitetlərin əsasında biznes inkubatorların yaradılması memorandum imzalandı. Bu bir istiqamətidir. Eyni zamanda da o vaxtı hal-hazırda bizim rektor olan Mustafa müəllim, professor Mustafa müəllim Babanlı o vaxtı Texniki Universitetin prorektoridir və Ukraynada startap məktəbin münsiflər heyətinin üzvü idi və o iki istiqamətdən gəldi. Hal-hazırda da Azərbaycan Dövlət Neft Sənaye Universitetində nə baş verib? Yəni Ülker xanım doğru buyurdu. Həm sənaye nümayəndələri, həm müəllimlər, həm tələbələr, amma eyni zamanda biz startapı məktəb formasında yaradmışıq və bu artıq fəaliyyət göstərir və burada kimlərdir? İsraildə və Ukraynada artıq startap təcrübəsi olan və özləri sahibkarlıqla məşğul olmuş peşəkarlar və investorlar, hansı ki bizim tələbələrə dərs deyirlər və bu bir neçə hissədən ibarətdir. Bu da nədən ibarətdir? Yəni ekosistemin yaradılması, startap məktəbindən sonra biznes inkubatorların yaradılması və biznes inkubatorun nəzdində bu ideyalara dəstək vermək. İkincisi isə məsəl üçün bu yay bizim üzümüzə gələn iyun ayında biz təşkil edəcəyik sərmayə festivalı, investisiya festivalı və böyük məmnuniyyətlə fondu da mən dəvət edərdim burada iştirak etməyə. Çünki artıq bizdə bu zaman prototiplər hazır olacaq və prototiplər bazasında müəssisələrin yaradılması və onların sənayeləşməsi, kommersiyalaşması baş verəcək. Yəni kifayət qədər də bizdə və çox vacib məqamda bir məqama toxunmaq istəyirəm. Bu startap məktəbi yaradanda biz bir məqama fikir verdik. Keçən dəfə biz buna toxunduq. Dil seçimi çox vacibdir. Və bu dil seçimi yəni strateji nöqtə nəzərdən, yəni bu siyasi seçim deyil, strateji seçimdir və bu nədən ibarətdir? Biz qərara gəldik ki, bizim startapçılar beynəlxalq bazara, dünya səviyyəyə çıxmaq istəyirlərsə, burada mütləq ya rus, ya ingilis dili olmalıdır. Ona görə bizdə startap məktəbində tədris həm rus, həm ingilis dilində gedir və yəni tələbələr artıq yaratdığı müəssisələr tək Azərbaycan bazarı deyil, dünya səviyyəyə çıxmağa hazır olan bir müəssisəyə çevirməkdədir. Sözsüz ki, söhbət İKT sahəsindən gedirsə, bu burada dil bilgisi çox və çox, çox maraqlıdır ki, tək İKT deyil. Yəni burada indi danışacaq bizim tələbələrimizə biz toxunacaq. Bizdə məsəl üçün dəniz suyundan hidroqazın alınması, sənaye müəssisələrindən bir yerdə yəni müştərək bizim fəaliyyətimiz var və s. Yəni tək İKT ilə bağlı deyil, amma startaplar müxtəlif sahələrdə mövcud. Təşəkkür edirik. Sizin də qeyd etdiyiniz və bizim də bayaqdan danışdığımız startap, startapçılar bu ifadə və bu startapçı dediyimiz insanlar mənə elə gəlir ki, indiyənə qədər bir arada bu qədər startapçı yığılmayıb. Və çox da sevindirici haldır ki, bizim verilişdə məhz bu qədər startapçını bir arada biz görə bilirik və bir arada sizin dediklərinizi, sizin əldə elədiyiniz nailiyyətləri elə məhz sizin dilinizdən eşidəcəyik. Mən istəyərdim ki, mikrofonu götürsünlər və veriliş boyunca hər kəs öz çalışdığı sahə, yenilik ortaya qoyduğu sahə ilə bağlı, o yeniliklə bağlı özü məlumat versin. Buyurun, zəhmət olmasa mikrofonu ötürək. Layihəniz haqqında və layihənin dəstəkçisi haqqında, eyni zamanda layihəni həyata keçirməkdə qarşılaşa biləcəyiniz çətinliklərlə bağlı. Buyurun, sizə eşidək. Rəşid Əliyev, BrailleLPAD layihəsidir. BrailleLPAD gözdən əlil şəxslər üçün nəzərdə tutulmuş planşetdir. Görmə imkanları məhdud olan da. Bəli, görmə imkanları məhdud olan şəxslər üçün xüsusi taktil displeydən ibarət planşetdir. Bildiyimiz adi planşetdən fərqi xüsusi displeydən ibarət olmasıdır, amma funksiyalarına uyğun bütün digər planşetlərdəki kimi, yəni internetə daxil olmaq, saytları gəzmək, hər hansı bir məlumatı əldə etmək, qrafikləri oxumaq və digər funksiyaları var. Biz fürsətdən istifadə edib informasiya texnologiyaları inkişaf fondunda təşəkkür eləmək istəyirik ki, onlar bizə bu qrant ayırdılar və bu bizim artıq bir il ərzində yavaş-yavaş getdiyimiz yolu bir akselerasiya edib daha sürətli getmək və planşetin ekran hissəsini daha tez ərəsəyə gətirməyə şərait yaradacaq. Və hal-hazırda bizdə planşetin iki dəfə böyük versiyası var. Problem Azərbaycanda avadanlıqların, xüsusi avadanlıqların və s. və mütəxəssislərin az olmasıdır. Burada hər hansı bir misal üçün elektronçu və yaxud xüsusi avadanlıqlar bizdə nanotexnologiyalardan ibarət olduğuna görə biz 10 mikron dəqiqliyində, misal üçün, sensiya avadanlıqlar lazımdır və s. Düzdür, biz indi fondun ayırdığı qrantla
tamamlayacaq layihənin müəyyən bir hissəsini, lakin dediyim kimi beynəlxalq fondlar da, beynəlxalq təşkilatlar, investorlar da artıq bizdə nəzərini bizdə saxlayıblar və onlar prototipin hazır olmasını gözləyirlər növbəti yatırım üçün. Və layihə də belə deyim, yəni bu müəyyən avadanlıqların olmamasına görə biz müəyyən digər ölkələrin bazarlarında digər işləri də görməyə davam edirik, yəni. Yəni dünya təcrübəsində gözdən əlilliyi olan insanlar deyək, görmə imkanları məhdud olan insanlar istifadəsi üçün planşet yoxdur. Var, bir sətirlik var. Amma bunun özəlliyi nədədir? Bizdə burada zəhmət olmasa. Bəli. Yəni bu cihazın üzərində gördüyünüz kimi çox sətirdir. Bu bunun maketidir. Bəli, bu maket. Zəhmət olmasa onu biraz yuxarıya qaldıraq. Bəli. Bu mülaş, yəni burada çox sətir və çox hərflər, qrafik və s. çəkmək olur. Bir sətirlikdə isə yalnız hərflər, mətn yazmaq imkanı olur. Və onda avtomatik olaraq yəni informasiya qıtlığı yaranır, çünki var olan bazarda səsli səs sintezatorlar, məsəl üçün qrafikanı başa sala bilmir, digər məlumatlardan istifadə eləmək olunur və o bir sətirlik kompüterə bağlıdır. Sizin kompüteriniz, notebookunuz olmasa, siz həmən cihazdan istifadə edə bilmirsiniz. Üstəlik, onun qiyməti də çox bahadır. 2500 dollardan minimal olaraq başlayır, yəni ən minimal konfigurasiyası. Bizim cihaz isə ondan bir neçə dəfə ucuza başa gələcək. Bəli. Və yəni planlaşdırılmış qiyməti bu 1000 dolların aşağısındadır. Birinci il biz müəyyən hesablamalar dəqiqləşdirmələrdən sonra ikinci partiyada artıq qiymət xeyli aşağı düşmüş olacaq. Adını artıq fikirləşmisinizmi? Adı var, bəli. Luce Braille-ın şərəfinə Braillepad adlandırmış. Braillepad. Bəli, Braille. Bu da yeni bir addır. Və sizin yanınızda əyləşən, görmə imkanları məhdud olan bizim dostumuzun bəlkə bir-iki kəlmə deyəcəyi var. Və eyni zamanda yəni ki, siz bir yerdə işləyirsiniz, bir arada işləyirsiniz. Sizin nə kimi köməkliyiniz olur və yaxud sizə gələcəkdə bu belə deyək, planşetdən istifadə sizcə hansı imkanları qazandıracaq? İlk öncə hər kəsi salamlayıram. Təşəkkür edirik, belə bir şərait yaradırsınız ki, bu cür ideyalar artıq reallaşmaqda olan fikirləri işıqlandırırsınız. Biz təşəkkür edirik ki, siz gəlmişsiniz. Özünüzü təqdim edin, zəhmət olmasa. Elman Süleymanov. Demək, birbaşa keçid alıram bu Braillepad ilə bağlı öz fikirlərimə, düşüncələrimə. Rəşid bəy mənə təklif edəndə ki, onlarla işləmək, biraz araşdırdım. Demək, qeyd edim ki, məndə də görmə problemi var, hətta sıfır dərəcədir, görmə tamamilə yoxdur. Araşdırdım, mən özüm də demək, aktiv istifadəçisiyəm bu kommunikasiya vasitələrindən. Kompüter, telefon və s. Apple şirkəti çox yaxşı yaradıb, amma səsli proqramdır. Məsələn, iPhone markalı telefonla işləyəndə səsli proqramdır. Bu planşetin, yəni Braillepadin nə kimi üstünlüyü var? Əlifbanı dəqiqliklə verir insana, tam dəqiqliklə. Və hətta burada bir nüans hiss eləmə var. Bəli, bəli, bir nüans var. Xəritə. Görmə imkanları məhdud insanlar artıq map-dən, yəni rahat istifadə edərək öz yönlərini tapa bilərlər. Çünki bu Braillepad-də olan xəritə ilə, onlar əlləri ilə toxunaraq bu navigation sistemlərdən də rahat istifadə edə bilərlər. Biz oluruq, Avropada bir neçə dəfə sərgilərdə olmuşam, hansı ki görmə imkanları məhdud insanlar üçün olan həyatlarını rahatlaşdırmaq üçün, accessibility, yəni əl çatımlılığı təmin etmək üçün müəyyən texnologiyaların sərgisidir. Bəli. Bu qədər üstün tam zəmmi deyim, görməmişəm indiyə qədər. Yəni, nəzərdə tutulub ki, nəzərdə tutulan səviyyədə biz onu yekunlaşdırsaq. Bəli, Rəşid bəy layihənin koordinatoru, ideya müəllifi, bütün bu əziyyət çəkən insandır. Onun verdiyi məlumatlar və indiyə də gördüyü işlər hələ ki göstərir. Bunu tam real göstərir ki, bu məhsul həm qiymət cəhətdən, satış cəhətdən, həm demək, bu tələbat, yəni hədəf kütləyə çatdırılma cəhətdən, həm useful, faydalı cəhətdən həqiqətən də ideal bir təşəkkür edirik. Buyurun. Təşəkkür edirik. Biz onun yekun versiyasını, yekun variantını burada təqdim eləməyə ümid eləyirik. Tezliklə. Bəli. Var müştərilər. Müştəri rəyi var. Yəni bəli, müştəri rəyi var. Yəni çox vacibdir. Ümid eləyirik ki, potensial müştərilər olsun bu məhsul üçün. Təşəkkür eləyirik. Və fond hansı layihələri maliyyələşdirməkdə maraqlıdır Durxan müəllim? Hansı tipli, hansı istiqamətdə daha çox maraqlıdır ki, bu istiqamətə daha çox maliyyə ayırsın?
daha çox bu istiqamətə inkişaf eləsin. Söhbət ümumi İKT sahəsində yox, İKT-nin içərisində olan. Bəli. Bayaq da qeyd olunduğu kimi söhbət innovativ bizlisdən gedirsə, ümumiyyətlə bütün innovasiyalara fond prioritet hesab edir. Analoqa belə deyək, olmayan yeni bir şeyləri ortaya çıxartma, elmi tədqiqatdan tutmuş, hazır prototipin hazırlanması, hazır proqram təminatının hazırlanması, cihazların hazırlanmasına kimi biz hamısını prioritet hesab edirik. Biz layihələri ekspertiza edəndə və yəni bir qeyd edeyim, onu qeyd eləmədim, layihələr müsabiqə çərçivəsində qrant verilir, müsabiqəyə müraciət edirlər, bu da onlayn bir müraciətdir, yəni gəlmək, getmək filan lazım deyil. Layihə haqqında ümumi məlumat, bəli. Bəli, onlayn müraciət edirlər, bir 15 gün ərzində biz ilkin ekspertiza keçirdik, onu ekspertlərə, azad ekspertlərə göndəririk, onların da rəyindən sonra, müsbət rəyindən sonra müşahidə şurasına çıxarılır və belə deyək, aktiv müzakirə, səs vermə nəticəsində bu seçim olur. Və orada çox maraqlı mövqələr ortaya çıxır layihə haqqında. Nəyə görə bu prioritet hesab olunur, bunun fərqliyi nədir, özəlliyi nədir? Hər bir layihə təkrar da ola bilər, ancaq hər bir layihənin bir özəlliyi olmalıdır. Çünki onun kommersiyalaşmaya gedən yolu məhz onun o ilkin özəlliyindən başlayacaq. Əlbəttə. Onu ideyanı tam A-dan Z-yə kimi o kommersiyalaşmasını əvvəlcədən, öncədən düşünməli, bir fərqlik yaratmalıdır. Bu yeni təkrar bir şeylər də ola bilər. Yəni, belə bir yanaşma ki, bu dünyada var, bunun nəyə ehtiyac var bizdə etmək, biz elə bir yanaşmamız yoxdur. Çünki bizdə kontent qıtlığı biraz var Azərbaycanda. Yəni, öz kontentimiz, öz məhsulumuzu bu sahədə inkişaf etdirməliyik. Bəli, daha məqsəd odur ki, yeni bir nəyinəsə qarşılaşaq. Yeni bir ideya ortaya qoyulsun və bu sahədə, mən bildiyim qədər, Elçin müəllim də bayaq qeyd etdi, dəniz suyundan, necə deyək üçün müəllim? Dəniz suyundan hidroqazın alınması, bu tələbəmiz. Hidroqazın alınması, eyni zamanda Savad Az kimi böyük bir internet resursları, axtarış serverinin yaradılması, bu nəzərdə tutulur. Bir çoxlar var ki, verilişin gedişatında mən onlardan danışacağam və sizin fikirlərinizi eşidəcəyik bu layihələrin əsas mahiyyəti ilə bağlı. Əvvəlcə buyurun, özünüzü təqdim edin və hansı universitetdə təhsil alırsınız? Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin 3-cü kurs tələbəsiyəm. Biz deməli hal-hazırda rəhbərimlə bir yerdə, bir komanda şəklində, deməli universitetimizin professoru İbrahim müəllim Həbibovun rəhbərliyi altında mən, Məmmədov Qurban və universitetimizin magistri olan Qaribov Amil bir yerdə dəniz suyundan hidroqazın alınmasının bir qurğusunu layihələndirmişik. Bildiyimiz kimi, yəni bu dəniz suyundan bir hidroqazın ayrılması yeni bir proses deyil. Bu, əvvəllərlə patentləşdirilib. Lakin belə bir səviyyədə, yəni bu qurğunun layihələndirilməsi indiyə kimi olmayıb. Və biz də rəhbərlə bir yerdə bu qurğunu layihələndirmişik və əvvəlki sınaqlardan fərqi ondan ibarətdir ki, əvvəlki sınaqlarda ilkin nəticələr 1,4-dən 3% qədər olubsa, yanacağın əldə olunması. Bəli. Bizim bu qurğu vasitəsilə bu 85-86% əldə eləmişik. Və bu əldə etdiyimiz yanacağı da hidroqaz adlandırmışıq. Bu, deməli, ilkin prototiplə universitetimizin rəhbərliyi də tanış olub. Başda rektorumuz, professor Mustafa müəllim babanlı olmaqla. Və bu ideyanı da rəhbərliyi dəstəkləyir. Və hal-hazırda da universitetimizdə yaranan startup proqramına müraciət etmişik. Və deməli, bu hidroqazın məişətdə istifadə olunan qazdan üstünlüyü odur ki, fiziki və kimyəvi cəhətlərdən bu metan qazından fərqlənir. Daha deməli, alışma sürətindən və digər xassələrinə görə daha üstündür. Və ən əsas üstünlüyü də ondan ibarətdir ki, bu ətraf mühitin çirklənməsi ilə bağlı da ola bilsin. O da var. Yəni, əsas da üstünlüyü odur ki, xam mal kimi biz burada yalnız suyu istifadə edirik, dəniz suyunu. Və bildiyimiz kimi də yer kürəsinin 4/3 dəniz suyundan ibarətdir. Yəni, bu daha əlverişli və səmərəli, tükənməyən bir sərvətdir. Bəli. Və ümid edirik ki, yəni, yaxın bir zamanda bizim bu layihə, yəni bu qurğu ən müasir, yəni, bəli, müasir, innovativ bir qurğulardan olacaqdır və alternativ enerji mənbəyə kimi istifadə olunacaq. Yəni, hətta bunun avtomobillərdə ola bilsin istifadə imkanları. Ola bilər mi? Bəli, yəni, hal-hazırda yəni, bu qurğu bizim... İşləyən, bəli. Hal-hazırda bu qurğu bizim universitetimizdə var. Rəhbərlə bir yerdə onu düzəltmişik. Və, belə deyim, saatda 10 kub
qədər yanacaq əldə edirik və dediyim kimi 85-86%-dir. Və bu əldə etdiyimiz enerji bu qazda, yəni təcrübələr aparmışıq, müəyyən sahələrdə istifadə etmək mümkündür. Təşəkkür edirik. Çox vacib bir məsələdir. Çox vacib bir məqama siz toxundunuz. Bu əsasən startap məktəbin mahiyyəti də ondan ibarətdir ki, birinci mərhələdə ideyaların ortaya qoyulması üçün mühit yaradmaq. Bəli. O mühit yaradılır, sərbəst müzakirə, komandaların bir yerə toplanması və s. Amma ikinci mərhələdə sual ortaya çıxır ki, yaxşı, bu çox gözəl ideyadır. Bunu hətta biz prototipi yaratdıq, amma bunun bazarı nə olacaq? Bax, burada da bu çox vacibdir startap məktəb. Çünki startap məktəbi artıq öz məzunları öyrədir ki, bu ideyanın kommersializasiyasını siz necə həyata keçiriləcək, sizin potensial bazar hardan gəlecek? Ona görə indi potensial müştərinin rəyi mən ona görə yüksək qiymətləndirdim. Çünki istənilən startapda ən vacib məqam potensial müştərinin rəyidir. Yəni bu kim olacaq bu müştəri və necə bu tətbiq olunacaq? Bu strategiyanın düşünməsi və bunu da biz startap məktəbində öyrənməyə çalışırıq. Öyrətməyə çalışırıq. Elçin müəllim, ümumiyyətlə intellektual səviyyəsi yüksək olan, savadı yüksək səviyyədə olan tələbələrimizin xaricdə təhsil almağa meyllənməsi bir növ bu intellektual səviyyəni bəli biz itirmiş oluruq. Və bunun üçün biz burada şərait yaratmaq, mümkünlüyü təmin etmək üçün məsəl biznes inkubator mərkəzlərini yaratmışıq. Həmin indi onun hərəkətə gətirilməsi üçün bu tipli fondların dəstəyi, Elmin İnkişaf Fondu deyək, eyni zamanda Bilik Fondu deyək, Rabitə və Yüksək Texnologiyaları Nazirliyinin bu nəzərində olan bəli, bu fondunun dəstəyi deyək çox vacib məsələdir. Və burada eyni zamanda biznes xüsusi istehsal müəssisələri deyək. Bunların marağı da müəyyən dərəcədə olmalıdır. Bu necə? Bu fondlardan əlavə bu mərkəzlərlə əməkdaşlıq hansı səviyyədədir? Birincisi, icazə versiniz bir məqamı vurgulamaq istəyərdim ki, bugün ali təhsil ocaqlarında, yəni girib dərsə mühazirəni qulaq asıb çıxmaq, bu o böyük bir görüntünün bir balaca puzzle-ıdır. Yəni bugün ali təhsil məsələləri bir çox istiqamətdə, bu bilirsiniz ki, beynəlmiləşmə gedir, ümumi ali təhsil sistemlərində qlobalaşma prosesləri öz əksini tapır. Ona görə ali təhsil ocaqlarının qabağında çox vacib, mühüm bir tapşırıqlar var. Və bizim də universitet, Azərbaycan Memarlıq və İnşaat Universiteti də bu istiqamətdə öz fəaliyyətini davam etdirir. Və bir məqamı da vurgulamaq istəyərdim ki, universitetin rəhbərliyinin buna xüsusi diqqət olmalıdır. Bu çox vacib bir məqamdır. Məsələn, bizdə bunun üçün bütün bir şərait yaradılıbdır. Amma hər universitetdə hələlik biznes inkubat elə universitetlər var ki, orada yoxdur. Amma olmaları çox vacibdir. Bir də sizin o dediyiniz şirkətlərlə münasibətlərdə. Yəni, biznes inkubator yaradılanda sözsüz ki, biz yerli fondlara öz istiqamətimizi götürürük. Amma eyni zamanda biz fikirləşməliyik ki, yerli şirkətlər, xarici şirkətləri onlardan necə maliyyə əldə eləyə bilək ki, bu startap layihələri inkişaf ümumiyyətlə bu layihələrin bu tədqiqatların aparılması üçün böyük investisiya tələb olunur. Biraz mən də əlavə məlumat verim. Bu mövcud sənaye məsələlərindən əməkdaşları, yəni hal-hazırda siz bilirsiniz bizim universitetin adı dəyişildi və Azərbaycan Dövlət Neft və Sənaye Universitetidir. Və hal-hazırda yəni həm startap məktəbi çərçivəsində, həm elmin yəni müəssisələri ilə bir yerdə sənaye ilə birləşməsi istiqamətdə, strateji istiqamətdə bir neçə məsələ. O cümlədən məsəl üçün Sumqayıt Aşkarlar Zavodu ilə bizə əməkdaşlıq aparır ki, bizim yəni know-how, bizim elmi tədqiqat nəticələri, məhsulların nəticəsində onlarla bir yerdə müştərək istehsala başlayaq. Misal üçün bir neçə neft avadanlığı istehsalı zavodları var ki, onlarla biz danışıqlar aparıq. Onların rəhbərləri elmi tədqiqat işləri bizim alimlərlə bərabər aparırlar və orada biz bu praktikaya çevirməyə hazırıq. Bundan söhbət gedir. Yəni dəmir kürələrinin istehsalı, material şünaslıq və s. istiqamətlərdə yəni ciddi işlər gedir. Yəni mövcud sənaye məsələlərindən söhbət gedir. Təşəkkür edirik. Mizan müəllim, bu tələbələri həmin o mərkəzlərə necə seçirsiniz? Hansı tələbələr gəlib bu mərkəzlərdə çalışa bilərlər? Ümumiyyətlə, bizim biznes inkubatorda ekspert şurası fəaliyyət göstərir ki, biz də müsabiqələrlə, belə deyək, müsabiqə elan edirik və tələbələr ona müraciət edirlər, ideyalar seçilir, ekspert şurası tərəfindən ideyalar qiymətləndirilir və yekunda, bayaq qeyd elədiyim kimi, bizim biznes inkubatorun, belə deyək, imkanları çərçivəsində olan, yəni ideyalar seçilir və onlara həm maliyyə dəstək göstərilir, həm maddi texniki dəstək göstərilir. Yəni hər bir ideyası olan tələbə bizim biznes inkubatorda ofis otağına təmin olunur, kompüter, müxtəlif avadanlıqlarla təmin olunur. Eyni zamanda onlara təlimlər keçirilir, masterclasslar keçirilir, mentor dəstəyi alırlar onlar. Əlbəttə ki, maliyyələşir dəstək.
Və ən vacib olan psixoloji dəstək alırlar. Psixoloji dəstək mən nəyə görə vacib hesab edirəm? Bugün biznes haqqında danışanda çox adam maliyyə və ideya haqqında fikirləşir. Yəni, ideya olmalıdır, maliyyə olmalıdır və biznes hazır olacaq. Amma bu heç də elə deyil. Bugün startapların qarşısında duran ən böyük manilərdən biri psixoloji durumun belə deyək, zəif olmasıdır. Bir inamsızlıq məsələsi, mən bunu bacara bilmərəm. Və komandada işləyə bilmirlər. Komandada işləyə bilmirlər. Ümumiyyətlə, belə bir tendensiya var bugün dünyada. 100 əgər şirkət müsabiqəyə müraciət edirsə, 100 şirkət, 100 startap şirkəti nəzərdə tuturam, 100 startapdan 4-ü belə deyək, qalib gəlir. Amma təcrübə göstərir ki, müəyyən bir 4-5 ay ərzindən sonra həmin o 4 şirkətdən yarısı, belə deyək ki, məhv olur. Bunun da səbəbi, düzdür, startap müsabiqəsində qalib gəliblər, onlara maliyyə ayrılıb. Amma işin yarımçıq qalması, qalmasının səbəbi psixoloji durumun olmamasıdır. Yəni, ona görə biz də bu psixoloji, belə deyək, dərslərə, müxtəlif, mentor dəstəklərinə çox önəm verir. Yəni, görüləsi işlərimiz hələ ki, çoxdur. Çoxdur. Yəni, bu əsas mərkəzlər var, bu mərkəzlərdə həm psixoloji, əvvəl bu baxımdan hazırlamaq, eyni zamanda sonra bizim bu startapçıların daha özünə inamlı ideyalarını eşidəcəyik, yəqin ki, görəcəyik. Mən istəyərdim ki, yenidən auditoriyaya üst tutaq və auditoriyada bizim gənc startapçıların layihələri ilə bağlı məlumatları eşidək. Buyurun, qısaca olaraq çoxdur layihələr və vaxtımız da o qədər də çox deyil. Namət Məmməzadə, Azərbaycan Memarlıq və İnşaat Universitetinin 3-cü kurs tələbəsiyəm. Paralel olaraq da startup layihəsi olan RoboGuard layihəsinin rəhbəriyəm ki, siz qeyd etdiyiniz kimi, hər hansı bir startupın yaranması, hər hansı bir məlum problemin aradan qaldırmaq üçün əsasən təyin olunur. Bu da ki, qeyd etdiyim RoboGuard layihəsi də turistlər üçün, sırf olaraq turistlər üçün nəzərdə olunmuş bir startup layihəsidir ki, hər hansı bir xarici ölkədə olduğunuz zaman sizin gedəcəyiniz yerlər, məlum olan yerlər, istirahət zonaları, bu qismində olan yerləri axtarırsınızsa, siz müəyyən müxtəlif applicationlardan istifadə edə bilərsiniz. Müxtəlif bir neçə applicationdan istifadə edə bilərsiniz. Amma bizim RoboGuard layihəsində belədir ki, siz sadəcə olaraq filtrasiyadan keçirdirsiniz, istədiyiniz qida sektorsa, hər hansı bir istirahət axtarırsınızsa, sizin ətrafınızda olan, radius, məsələn, 100 metr radiusda olan həmin restoranları sizə təqdim edir, ondan paralel restoranları... Necə getməyi? Necə getməyi? Necə getməyi təqdim edir? Sadəcə olaraq, məlum olan oxşar layihələr vardır, buna oxşar applicationlar vardır. Lakin bizim applicationın bir özəlliyi də var ki, biz sistemə, augmented reality sistemi tətbiq eləmişik ki, artıq həmin insan ora çatdığı zaman, personajın adında olduğu kimi RoboGuard adında olduğu kimi Robi deyilən bir personaj telefonun ekranında peyda olaraq situasiyonun əvvəlcədən seçdiyi 3 dildən asılı olaraq Rus, İngiliz və yaxud Azərbaycan dilində həmin obyekt barəsində ona görüntülü şəkildə izahat verir. Əgər bu insanın görməklə bağlı hər hansı bir işitməklə bağlı bir problemi olsa, həmin məlumat mətn formasında da təqdim olunur. Qeyd etmək istəyirdim ki, layihə İKT fonu tərəfindən maliyyələşib, paralel olaraq universitetin nəzərində olan innovativ biznes inkubatorda da fəaliyyət göstərməkdədir və layihə tək Azərbaycanda yox, paralel olaraq start verildikdə artıq Gürcüstan və Qazaxstan bazarında da fəaliyyət göstərəcəkdir. Və təxminə vaxta planlaşdırırsınız layihənin yetimi? Artıq planlaşdırırıq ki, Azərbaycanda artıq bu, keçən əndən başlayıb darbadal sırf turist axını olan məsəl üçün, bölgələr üçün. Yox, turist axınlar, olimpiyadalar, tədbirlər falan keçirilir ki, sırf indi hal-hazırda nəzərdə tutulan Formula 1 layihəsində, Formula 1 yarışmanın başlanğıcında artıq layihə start veriləcəkdir. Artıq Formula 1 yarışında biz həmin o layihəni tam şəkildə görə biləcəyik. Telefonlarımıza görəcəyik də, yəqin ki, biz bəli, onu planşetlərdə görə biləcəyik. Təşəkkür edirik. Buyurun, digər bizim startapçılar özlərində böyük, innovativ yeniliklərə cəmləşdirən insanları eşidirik. Buyurun. Biz Operation Kakas videonun komandasıyıq, mən və digər dostlarım. Harada təhsil alırsınız? Mən Azərbaycan Dövlət Nəfəs Sənaye Universitetində təhsil alıram, 3-cü kurs tələbəsiyəm. Komandamızın rəhbəri Orxan Məşədlidir. Hansı məktəbdə oxuyur? 182 saat tam orta məktəb. Çox yaxşı. Universitet və məktəb əməkdaşlığı. Buyurun. Mikrofonu yaxın tutun, zəhmət olmasa. Və birdən məzunumuz var.
O da Azərbaycan Dövlət Neft Akademiyasının məzunudur, Əsgər bəy. Və bizim layihəmiz video oyun layihəsidir, 3D formatlı. Və biz başladıq bu layihəni hazırlamağa. Biz əslində oyun oynayan şəxsləri, yəni gamerləri və kifayət qədər çox oyun oynamışıq və biz gördük ki, bu Azərbaycanda bu biznes yoxdur. Bu Azərbaycanda olub haçansa, amma çox aşağı səviyyədə. Və biz qərarı aldıq ki, daha yüksək səviyyəli və daha rəqabətə dayanıqlı bir məhsul çıxardaq və biz qərarı aldıq ki, öz oyun məhsulumuzu hazırlayaq və bizi bir yerə toplayan Orxan oldu və biz əsas məsələ, maliyyəmiz yox idi, motivasiyamız da yox idi. Amma Orxan kifayət qədər motivasiyalı idi və sırf o psixoloji cəhətdən motivasiya, bizə motivasiya verir, bizi bir yerə topladı və biz başladıq bu layihəni həyata keçirməyə. Yəni, kompüterdə oyun. Burada sözsüz ki, Azərbaycan ərazisindən, Qafqaz ərazisindən söhbət gedir. Ərazinin reliefi, ərazinin təbii şəraiti, ərazinin təbliği baxımından hər halda bu gün bizim də kifayət qədər bu sahədə yəqin ki, maraqlarımız var. Əlbəttə sual verməyə olar. Başqa siz deyə bilərsiniz, onun biznes modeli nədən ibarət olacaq? Pulsuz yüklənəcək, sonra reklam vasitəsi ilə pul qazanacaq, yoxsa satacaq, sonra necə? Biz sırf bunu kommersiya məqsədli hazırlayırıq. Bu Steam onlayn satış platformasına satmağı nəzərdə tuturuq, hansı ki, bu platformanın 125 milyondan çox aktiv istifadəçisi var və biz bunu oyunun janrına uyğun, yəni FPS shooter janrına uyğun ideal bir qiymətdə satışa sunacağıq ki, istifadəçilər həm rahatlıqla alıb oynaya bilsin, rahatlıqla zövq alsın. Təqribən indi belə bir təsəvvür var, neçə yıl satılacaq, yoxsa hələ hazır deyilsin? Bu tip oyunlarda adətən yəni 10 dollarla 60 dollar arasında dəyişir qiymətlər, amma bu məhsulun keyfiyyətinin arasıdır. Biz bunu daha dəqiq dəyərləndirəcəyik. Təşəkkür edirik. Biz məktəbini də eşidək. Buyurun, özünüzü təqdim edin. Orxan Mustafayev. Demək, siz universitet tələbələrlə işləmək, artıq neçə sinifdə təhsil alırsınız? Mən 10-cu sinifdə. 10-cu sinifdə. Universitetə hazırlıq prosesinə mane olmur ki? Sizin bu sahədə də fəaliyyət yəni, göstərməyiniz? Yox, hər şey planlı şəkildə olduğuna görə bu heç bir yəni, mani. Hansı qrup hazırlaşırsınız və? Birinci qrup. Yəni ki, elə ixtisas bu istiqamət üzrə təhsil almaq niyyətindəsiniz. Və qrupun rəhbərisiniz. Həm də motivasiya eləyir tələbələr. Bəli, bu üç, ən kiçik, hətta universitet məzunu belə. Məzunu var, universitet tələbəsi var. Və qeyd eləmək lazım ki, artıq idarəçilik qabiliyyəti. Məsələsi var da, bilikli, bacarıqlı, eyni zamanda idarəçi olmaq. Bu üçü bir alırda varsa demək... Bir də pul lazımdır, pul da olsa... Pul da, yəqin ki, fonddan artıq... Fonddan, bəli, fonddan təşəkkürəmizi bildirəm ki, yəni, biz davam etmək üçün fondun köməyi bizə çox oldu. Bir də bir şey bildirmək istəyirəm ki, biz Steam-də 2000 oyun arasında birinci yeri layiq gördük. Yəni, o qədər çox oyun arasında birinci yeri. Təşəkkür edirik və ümid edirik ki, sizin yaratdığınız məhz oyun bizim hər birimizin diqqətini çəkəcək. Buyurun. Salam, mənim adım Sultanov Narola. Mən Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin Neft Mexanika Fakültəsinin Rus bölməsinin 4-cü kurs tələbəsiyəm. Qısaca olaraq layihə haqqında məlumat vermək istərdim. İlk öncə layihənin adı savad.az-dır. Savad.az. Savad.az, bəli. Nə olacaq burada? Savad.az bu axtarış servisidir ki, şagirdlərə, tələbələrə və hər hansı bir elmə yələnmək istəyən şəxslərə Azərbaycanın istənilən nöqtəsində öz kriteriyalara uyğun olaraq müəllimləri, tədris mərkəzləri və xaricdə yerləşən təhsil müəssisələrini tapmaq və onlarla əlaqə qurmaq imkanı yaradacaqdır. Qeyd etmək istərdim ki, Savad.az layihəsi Azərbaycanda ilk olaraq yox, həm də Azərbaycandan kənarda da bunun analoqu yoxdur və bizim məqsədimiz dünya bazarına Azərbaycan brendi kimi çıxmaqdır. Və bundan da əlavə olaraq Savad.az-ın artıq indi hal-hazırda anket qəbulu elan etmişik və bu qısa müddət ərzində 500-dən artıq müəllimlər, tədris mərkəzləri Azərbaycanın fərqli yerlərindən artıq qeydiyyatdan keçiblər və 27 mindən artıq izləyicisi var bu servisin və bu onu göstərir ki, bu doğrudan da maraqlıdır və bu bazara, Azərbaycan bazarı bu servisə ehtiyac duyur və mən özüm də tələbə olaraq bunu təsdiqləyə bilərəm ki, mən artıq bu, çox vaxt sərf etmədən bir dəqiqə ərzində istənilən nöqtədə Azərbaycan istənilən nöqtəsində tədris mərkəzi və ya xaricdə magistr oxumaq istəsəm seçim edə bilərəm bu servisin köməyi ilə. Və
Bu qədər. Təşəkkür edirik. Minnətdarıq və qeyd edim ki, auditoriyada Rabitə və Yüksək Texnologiyalar Nazirliyi tabeliyində İnformasiya Texnologiyalarının İnkişafı Dövlət Fondunun əməkdaşları da əyləşiblər. Mən istəyərdim ki, Anar müəllim, fondun əməkdaşının Anar müəllim eşidək. Və Anar müəllim, ümumiyyətlə bu layihələrlə bağlı müraciətin sayı fond gözlənilən səviyyədədirmi sizcə? Yəni fondun gözlədiyi səviyyədədirmi? Yoxsa daha çox müraciət olmasının tərəfindəsiniz? Buyurun. Mən sizə ilk növbədə təşəkkürümü bildirirəm ki, yəni bizim hamımızı dəvət eləmişsiniz və bu aktual məsələyə, bu mövzu veriliş həsr eləmişsiniz. Həqiqətən də çox böyük şərəfli bir gündür ki, yəni biz bu qədər startapçılarla eyni studiyanı bölüşürük, yerdə otururuq. Yəni bunlar hamımız biz bunların gələcəyinə inanırıq. Bunların gələcəyimiz parlaq olacaqlar. Artıq nəticələr də bunu göstərir. Bəli, təbii ki, biz birinci qat müsahibəsi keçirəndə biz açıq gözləmirdik ki, məsələn, bizə 194 layihə müraciət edəcəklər. Və getdikcə bu göstərici çoxalır. Və sizə bir şey qeyd edeyim ki, dünya üzrə orta bir göstərici var ki, startapçının orta yaşı 25-dir. Bəli. Çox gözəl bir haldır ki, tendensiya baş verir ki, artıq bizə ikinci qat müsahibəsində, üçüncü qat müsahibəsində artıq bizə müraciət edənlərin sayı arasında məktəblər də çox yoxdur. Yəni bu həqiqətən biz gözləmədiyimiz bir şeydir. Deməli bu fond yaradıldı, artıq müsabiqələr keçirildi, biznes inkubatorlar yaradıldı. Bu təbii ki, ilk öncə universitet təhsil alan tələbələr üçün şərait yaradılır. Amma məktəblər, məsələn, bu segmenti biz nəzərə almamışdıq. Amma artıq bundan sonra yəni biz prioriteti sırf məktəblərə verməliyik. Həm də Anar müəllim, yəqin ki, fondun fəaliyyəti ilə bağlı bir xeyli informasiya vermək lazımdır. Bir xeyli maarifləndirmək də lazımdır. Məhz verilişimizin də məqsədi elə bundan ibarətdir ki, bir tərəfdən də məhz belə fondların olmasını biz buradan ictimaiyyətə bildirək və bacarıqlı, hansı ki, özündə intellektual biznesin imkanların gizlədən, amma onun axtara bir mühit tapıb onu təqdim eləməyən insanlar bizi izləsinlər və öz üst tutsunlar fonda tərəf. Çox buyurun. İstəyirəm və gənclərin İKT sahəsində maraqın artırılması məqsədi ilə, yəni fond hər zaman sizin üzərinizə qapını həmişə açıqdır və gənc sahibkarların, gənclərin innovativ ideyalarının biznes çevrilməsi üçün fond həmişə əlindən gələni əsirgəmir. Orxan müəllim, növbəti qrant müsabiqəsi nə vaxt elan olunacaq? Çünki bunu nəyə görə sual verirəm? Ekran qarşısında bizi izləyən və ideyası olan kimlərsə ola bilsin var. Bunlar inkubator mərkəzlərinə gəlib orada birinci təsdiq olunmalıdır, sonra müraciət etməlidir sizə, yoxsa birbaşa müraciət etməlidir, bu fiziki şəxs olmalıdır, yoxsa hüquqi şəxs olmalıdır. Yəni bununla bağlı da biraz məlumat verək. Çox gözəl sualdır. İndi hamı maraqlandı ki, nə zaman olacaq? Bəlkə çoxlar da xəbəri yox idi fonddan, belə bir qrantın olmasından. Növbəti qrant mərhələsi ildə təcrübə göstərir ki, ildə 3 müsabiqə təxminən elan olunur. Biz bunu düşünürük, bu tez bir zamanda, bir ay, iki ay ərzində bu müsabiqə elan edək və bu onlayn bizim saytımızda yerləşdiriləcək. Ümumiyyətlə, qrant deyək, məbləğ nə qədər, minimum və maksimum nə qədərdir? Minimum indi hal-hazırda əsasnaməyə görə bizim fondun 10.000-dən 300.000-ə qədər qrant məbləğləri verilə bilər. Bir layihə. Bir layihə və sizin sualınız inkubator mərkəzi fond bunlar necə olmalıdır? Yəni fond belə deyək, layihəyə bir məbləğ ayırır, amma inkubator mərkəzi onu inkişaf etdirir. Bəzən olur ideya çox gözəldir, ancaq onun kommersiyalaşması yolları bilmirlər. Yəni fondla həmin o mərkəzlər arasında əlaqələr məhz buna? Əlaqə çox sıx olmalıdır. Yəni bu ekosistem dediyimiz məhz budur, maliyyə və mentorship. Təşəkkür edirik və arxada formada əyləşən bizim dostlarımız var. Mən istəyirəm onları da dinləyək, sonra isə verilişimizi artıq yekunlaşdırmaq üzrəyik. Buyurun, özünüzü təqdim edin. Artıq siz formada almışsınız və seçilirsiniz. Buyurun. İqtisad Universitetinin 3-cü kurs tələbəsi Elmar Rəcəbov. Bizim startap video reklam startapıdır. Profesional video və foto çəkişləri ilə məşğuluq. Fərqimiz qiymətlərin daha çox digər şirkətlərdən ucuz olması ilə fərqlənir. Bir də daha çox ən son texnologiyalardan istifadə etməyimiz fərqimizdir. Amma ya bu texnologiyaları sizə kim verib? Hardan almışsınız? Universitet təmin eləyir. Bəli, inkubator. İnkubator mərkəzi. Bəli. Buyurun. Bundan əlavə artıq bir ildir ki, fəaliyyət göstərir. Bir il ərzində belə deyək, bundan əlavə də avadanlıqlar almışıq öz hesabımıza yəni. Yəni müəyyən sifarişlərdə yerinə yetirirsinizmi? Bəli, bəli. Təşəkkür edirik. Uğur olsun. Yəni burada hər halda bir universitetin də bir biznes eyni zamanda tələbələrin bir marağıdır da, sözsüz ki, bu tərəfdən də inkişaf elətdirmək lazımdır. Çünki müasir dövrdə bu sahədə demək olar ki, hər tərəfdə inkişafı çox zəruridir. Digər dostlarımızı eşidək biz. Buyurun.
Buyurun, buyurun, buyurun. Təşəkkür edirəm. Orxan Rızayev, Mob Channel layihəsinin həmtəsisi. Mob Channel layihəsi qısaca deyək, mobil informasiya aqregatırdır. Bu nədir? Sizin müxtəlif mənbələrdən informasiyanı axtarış etmədən əldə etməyinizə kömək edən bir layihədir. Deyək ki, siz tutaq ki, insan iş axtarır, bu hər gün onlarla sayta girib axtarmalıdır. Ancaq o Mob Channel application-a daxil olaraq öz profilini yaradır və bundan sonra ona uyğun iş yaranırsa, onu bildiriş gəlir. Bəli. Bununla yanaşı deyək ki, məsələn, Formula 1 yarışları gəlir öndə. Yəni, Formula 1 və Bakı sözlərini daxil eləyir və bununla bağlı deyək ən son xəbərləri izləyə bilir. Və bunun kimi 15 kanaldan ibarət olan bir platformadır. Biz son bir ildə İsveçrə, Almaniya və Türkiyədən müxtəlif startup yarışmalarına qatılmışdıq. Burada beynəlxalq ekspertlər kifayət qədər potensiallı, istər dizayn baxımından, istərsə də potensial baxımından yüksək qiymətləndiriblər. Və fondun da dəstəyi ilə artıq biz, belə deyək, beta versiyasını tamamlamışıq, istifadədədir, test olaraq istifadədədir. 4 dildə və 6 ölkədən məlumatları artıq istifadəsilə əldə edə bilirlər. Və düşünürük ki, fondun və bunun kimi digər belə deyək, qurumların dəstəyi ilə, inkubasiya və akselerator mərkəzlərinin dəstəyi ilə bu tipli layihələrin qlobal bazara çıxma potensialı böyüdür və onların dəstəyi ilə inkişaf etmə ehtimalı var. Təşəkkür edirik. Minnətdarıq. Xanımlardan danışmaq istəyənlər varsa, buyursunlar. Ümumiyyətlə, daha çox bu mərkəzlərdə xanımlar maraq göstərir, yoxsa daha çox biz bəyləri görürük. İndi ola bilsin, verilişdə iştirak eləyənlərin çoxu oğlanlardır deyə, bəylərdir deyə. Bəli, buyurun, sizə işləyək. Buyurun. Mən İsmail Zəli Zülfüqar, Azərbaycan Dövlət İqtisad Universitetinin məzunuyam və Aytən xanımla bir komandada müxtəlif layihələrlə məşğul oluruq və bizim SoSmart layihəmiz haqqında danışmaq istəyirəm. SoSmart layihəsi universitetlərdə telefon səsinin dərslərə mani olmasının qarşısını almaq üçün yaradılmış bir mobil application-dır. Dərslər zamanı, əgər tələbə universitetdədirsə, dərs başlayan zaman avtomatik olaraq telefon səsə keçəcək və sakitlik təmin olunacaq. Təşəkkür edirik. Çox sağ olun. Sizdən gözləntilərimiz çoxdur. Burada əyləşənlərin də sizdən gözləntiləri çoxdur. Eyni zamanda ekran qarşısında əyləşənlərin də gözləntiləri çoxdur. Çünki biz neftdən asılılığı azaltmağı düşünürüksə, sözsüz ki, bizim intellektimizi, bizim biliyimizi bizim biznesimizə çevirmək lazımdır və brendə çevirmək lazımdır. Növbəti açıqdaşda görüşmək ümidi ilə sağ olun, salamat qalın.